Salam dəyərli izləyicilərimizə hər vaxtınız xeyir olsun. Xırdalan dairəsinə yaxın yeni bir mənzil çəkməyə gəlmişik. Mənzilin e, təmirində son tamamlanma işləri gedir. Ümumi sahəsi 135 kvadrat metrdən ibarət orijinal 3 otaqlı mənzildir. Yel çəkən mənzildir, hər iki tərəfə baxışı var. Sənəd, köpçədə, köpçə Kubça əldədir. Burda yerləşir mənzilim. Deməli, qonaq otağa döşəməsi parketdir. Buradan eyvana çıxmağa yer qoyulub. 2 eyvanı var. Bu eyvanından çıxış daha doğrusu baxışı prospektdədir. Həm qonaq otağından, həm də ki 2 yataq otağından eyvana çıxış var. Həmçinin mətbəxdən eyvana çıxış var. Bu qonaq otağı təqdim elədim. Burda əlavə köməkçi otaq düzəldilib normal ölçüdə. Görürsüz normal ölçüsü var. Bu köməkçi otaq kimi istifadə edilə bilər. Yataq otaqlarından ilkincisi. Bu 1-ci yataq otağıdır. Tavan ıı, dartma tavan olacaq. Sifariş verilib, sadəcə olaraq demək, quraşdırılması qalıb. Bu növbəti yataq otağıdır. 3 otaqlı, yelçəkən mənzildir. Qiyməti də normal bazar qiymətidir. Yəni real qiymət təyin edilib açılma bölməsində qeyd ediləcək. Bu burada yerləşir. Sanozel. Hamam otağıdır. Təqdim elədim. Kombinin aparat və radiatorları quraşdırılıb. E, Deməli <coughs> sanitar qurulma aksesuarları quraşdırılıb. Burada da geniş mətbəxi var. Mətbəxdən də evəna çıxış qoyulub. Qeyd etdim ki, metlaq olan hər bir yer dəhliz, mətbəx və sanitar qoşulan döşəməsi istip oldu. Ümumi sahəsi 135 kvadrat metr, orijinalı 3 otaqdır, əlavə köməkçi otaqla birlikdə birlikdə 4 otaq. Sənəd qopça, Xırdalan dairəsinə yaxın, 16 mərtəbəli binanın 11-ci mərtəbəsində. Ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza ə, kanalımıza abunə ola bilərsiniz. Bu günə bu qədər, təşəkkür edirik. Sağ olun.